Salam, EFSA Akademinin əziz tələbələri və kanalımızın dəyərli izləyicilər. Mən Nərmin Musayeva, bugün sizlərlə birlikdə EFSA Akademində keçirilən son sınağın, yəni 10-cu sınağın informatika suallarının izahını verəcəm. Biz artıq 10 sınağı geridə qoymuşuq. Ümid edirəm ki, buradan səhvlərimizə nəticələr çıxarmışıq, yeni şeylər öyrənmişik. Bugün isə 10-cu sınağımızın izahına baxacağıq. Gəlin, vaxt itirmədən keçək suallarımızın izahına. Başlayaq 26-cı, yəni ilk sualımızdan. Doğru fikri müəyyən edin. Aşağıdakıların hər biri utilitlərdir. Utilit nə idi bəs? Utilitlər, deməli, disk və fayl sistemlərinə xidmət edirdilər. Sistem proqram təminatının servis hissəsinə aid edirlər. Görək burada nələr soruşulur? Doğru fikri müəyyən edin. Baxaq. Birincidə, biraz ekranı, aha. Disk cleanup. Diskdəki informasiyaların ehtiyat nüsxəsini yaradır. Xeyr, diskin lazımsız fayllardan təmizlənməsini həyata keçirir. Ehtiyat nüsxəni yaradan isə backupdır. B variantında drive space səbətdən silinmiş faylların bərpası üçün istifadə olunur. Xeyr, drive space diskin informasiya tutumunu artırmaq və informasiyanı sıxmaq üçün istifadə olunur. Bu da yanlışdır. C variantında backup, biz bayaq dedik ki, backup diskdəki informasiyaların ehtiyat nüsxəsini yaradır. Yaddaş qurğularındakı sərfləri aşkar edən isə scan disklərdir. Bu da yanlışdır. D variantında disk defragmenter diskdəki informasiyanın daha optimal yerləşməsini təmin edir. Bəli, bu düzgündür. E variantında isə scan disk diskin informasiya tutumunu artırmaq və informasiyaları sıxmaq üçün istifadə olunur. Bu yanlışdır. Scan disk səhvləri aşkar edir. Cavabımız oldu D variantı. Keçirin 27-ci suala. Aşağıdakılardan hansılar budaqlanan alqoritmə aid edilə bilər? Demişdik ki, budaqlanan alqoritmlərdə bir şərt olur. Bu şərt yoxlanır. Şərtin doğru olub-olmamasına asılı olaraq məsələnin həlli iki qola bölünür. Yəni, burada bir şərt olmalıdır. Məsələn, birincidə y bərabərdir x çıxılsın 2 bölünsün 5 verilib. Burada hər hansı bir şərt yoxlamaya ehtiyac yoxdur. X çıxsın ki, sürətdədir. Biz x-in yerinə istədiyimiz ədədi yaza bilərik. Heç bir problem yoxdur. Mənfi, müsbət, kəsr, nə yazırıqsa yazaq. Heç bir problem yoxdur. Yəni, bu funksiya xətti funksiyadır. Xətti. Buradan yaza bilərik. Daha sonra, ikinci də məsələn. Y bərabərdir. 3 bölünsün, x çıxsın 6. Baxın, bu dəfə artıq x çıxılsın 6 məxrəcdədir. Və biz riyaziyyatdan bilirik ki, məxrəc 0 ola bilməz. Yəni, 0-a bölmək olmaz. Ona görə də bu alqoritmi quran zaman x çıxılsın 6-nın 0-dan fərqli olması şərtini qoyacaq. Buradan da x-in 6-dan fərqli olması şərti alınacaq. Yəni, x ya 6-dan böyük olmalıdır, ya da kiçik olmalıdır. 6-ya bərabər ola bilməz. X 6-ya bərabər olsa, məxrəc 0 olar. Belə olar. Bu da düzgün deyil. Sıfıra bölmək olmaz. Deməli, ikinci də şərt yoxluyuruq deyə oldu bu daxılanın alqoritm. Üçüncü, y bərabəri kök 5 dərəcədən x. Əvvəlki sınaqlarımızın birində də demişdik ki, tək dərəcədən funksiya mənfi ola bilər. Tək dərəcədən kök 6 funksiya mənfi ola bilər. Problem yoxdur burada. Mənfi də qoya bilərəm, müsbət də qoya bilərəm. Hər hansı bir şərt yoxlamağıma ehtiyac yoxdur. Bu da xətti hesab olunur. Dördüncü də isə kök altında x üstəgənsin 9-dur. Bu artıq cüt dərəcələndir. Burada nəsə yazılmamağı onun 2 olduğunu göstərir. Cüt dərəcələn olanda isə mənfi olmama şərti qoymalıyıq. 0 və 0-dan böyük şərti qoymalıyıq. Yəni x üstəgənsin 9, böyükdür bərabərdir 0 şərti qoymalıyam. Ki, kök altı mənfi olmasın. Buradan da alınır ki, x də böyük olmalıdır mənfi 9-dan. X mənfi 9-dan kiçik olsa, kök altı mənfi alınacaq. Bu isə yanlışdır. Olmamalıdır. Ona görə də yenə şərt yoxladım deyə budaqlanan alqoritm olmuş oldu. Beşincidə isə düzdür. Yenə kök 6 funksiyadır. Yenə kök 6 mənfi olmamalıdır. Amma bu hissəyə baxanda x kvadratı üstə gəlsin 4. Onsuz da heç vaxt mənfi ola bilməyəcək. Lap x-in yerinə 0 qoysaq belə olacaq 0 kvadratı üstə gəlsin 4. Yəni 4 olmuş olacaq. Lap mənfi bir şey qoymuş olsaq belə, mənfi 1-in kvadratı üstə gəlsin 4. Bu da yenə müsbət eləyəcək. Müsbət 1 üstə gəlsin 4, 5 eləmiş olacaq. Yəni, bu kök 6 onsuz da heç vaxt mənfi ola bilməz. Çünki x kvadratı var. Ona görə də bu, budaqlanan yox, xəttə olmuş olacaq. Budaqlananlar isə 2 və 4 olacaq. Yəni, B variantı. Bu belə. Növbəti sual.
və qurğularının növlərinə əsasən uyğunluğu müəyyən edin. Skanerlərin hansı növləri var idi? Əllə işləyən və stol üstü. Əllə işləyən demişdik ki, marketlərdə barkodların oxunmasında istifadə olunurdu. Digərləri isə hansılar idi? Flatbed idi. Skaneri. Flatbed. Skaner. Daha sonra overhead var idi. Bir də sheetfed var idi. Deməli, birə olacaq A. Printer. Zərbli, zərbsiz olurdu. Zərblilərə literli ilə matrisli, zərbsizlərə isə şırnaqlı, termiki və lazer aid idi. Deməli, printerin növləri hansı olacaq? B, D. Şırnaqlı və termiki. Monitorun növləri isə LCD, elektron şüa borlu və plazma idi. Yəni, C, Y. Hansı variant uyğun gəlir? Y variantı. Bu da belə, növbəti sual 29. Verilmiş ədədlər arasında hansı münasibət doğrudur? Baxıram ki, bu ədədlər biri ikili sayı sistemindədir, biri onluqdadır, biri 16-lıqdadır. Mən bunları müqayisə edə bilmək üçün, ümumiyyətlə toplama, çıxma, nə bilim, vurma, müqayisə, bunları edə bilmək üçün biz hamısını onluğa gətirməliyik, daha sonra müqayisə eləməliyik. İndi gəlin onluqda olmayanları onluğa gətirək. Məsələn, M-i onluğa gətirək. Nədir? 1, 1, 0, 1, 0, 0, 1. İkili sayı sistemində. İkili sayı sistemindən onluğa keçəndə xatırlayaq, sağdan sola doğru 0-dan başlayaraq nömrələmə aparırdıq. 0, 1, 2, 3, 4, 5, 6. Daha sonra 1 vurulsun sayı sistemimizin əsası 2-dir. 2 üstündə, 1-in üstündə nə yazılıb? 6. Sonra yenə 1 vurulsun 2 üstündə 5. Bu formada davam edirik. 0 vurulsun 2 üstündə 4, üstə gəlsin. 1 vurulsun 2 üstü 3, üstə gəlsin. 0 vurulsun 2 üstü 2, üstə gəlsin. 0 vurulsun 2 üstü 1 və üstə gəlsin. 1 vurulsun 2 üstü 0. Bərabərdir. 2 üstü 6 64-dür. 1 64-də vuranda 64. 2 üstü 5 32-dir. 0-ı nəyə vursaq? 0-dır. Daha sonra 1 vurulsun 2 üstü 3 8-dir. Bunlar da 0-dır, 0-dır və 2 üstü 0-da 1-dir. 1-i 1-ə vuranda 1 eləyir. İndi hesablayaq. 105. Deməli, M-in onluq sayı sistemindəki qarşılığı 105-dir. N onsuz da onluq sayı sistemindədir, 100-dür. Nəsə etməyə ehtiyac yoxdur. K isə 16-lıq sayı sistemindədir. İndi bunu da 16-lıq sayı sistemindən onluğa keçək. S, 5, 16-lıqda bərabərdir. Yenə sistemindən onluğa keçirəmsə, 0-dan başlayaraq sağdan sola doğru nömrələməliyəm. 0, 1. S vurulsun, sayı sistemin əsası 16-dır. 16 üstü 1. Üstə gəlsin, 5 vurulsun. 16 üstü 0. Bərabərdir. S neçə idi bizdə? 12 vurulsun, 16. Üstə gəlsin, 5 vurulsun. 16 üstü 0, 1-dir. 1. Bərabərdir. 12-ni 16-ya vuranda 192. Üstə gəlsin, 5. Bu da eləyəcək 197. Bəli, artıq hamısını onluq sayı sisteminə gətirdik. İndi müqayisə apara bilərik. 105, 100, 197-dən ən böyük olan hansıdır? K-dır, 197-dir. Daha sonra, K-dan sonra gələn 105-dir, M-dir. Ən kiçik isə 100-dir, yəni N-dir. Qələm yazmır. Aha. Yəni, bu formada olmalıdır. Cavabımız olacaq D variant. Deməli, nədir? Müqayisə edə bilmək üçün hər birini onluq sayı sisteminə gətirdik. Onluq sayı sisteminə gətirəndən sonra isə müqayisə etdik. Tapdıq ki, ən böyük olan K imiş, ən kiçik olan N imiş. M də onların arasında yerləşirmiş. 30-cu sual. Əsas anlayışlar bölməsinə aid bir sual. İnformasiyanın forması. İnformasiyanın iki dənə forması var idi. Analoq və rəqəmsal. Analoqa kəsilməz də deyilirdi. Rəqəmsala isə diskret kəsilən deyilirdi. Və informasiya kompüterdə rəqəmsal formada olurdu. Deməli, birə olacaq analoq. A, birə A. İnformasiyanın növü. İnformasiyanın növləri hansılar idi? Mətin, ədədi, məntiqi, səs, qrafiki, video. İndi baxıram, B variantı qrafiki, D variantı mətin.
BD. Dövri isə informasiya deyil, dövri alqoritmin növüdür. İnformasiyanın xassəsi. Xassələri hansıları idi? Baxın, obyektivlik. F. Tamlıq var idi, aktuallıq var idi, adekvatlıq var idi, dəqiqlik, etibarlıq var idi. Burada isə obyektivliyə aiddir. Kütləvli isə genel alqoritm xassəsidir. Deməli, 1A, 2A, BD, 3A, F. Cavabımız A variant. 31-ci sual. Prosesorun 1 saniyədə emal edə bildiyi bitlərin miqdarı necə adlanır? Prosesorun 1 saniyədə emal edə bildiyi bitlərin miqdarı mərtəbəlliyidir. Mərtəbəlliyi. Mərtəbəllik də başqa cür dərəcəsi də deyilirdi. Prosesorun dərəcəsi. Və biz demişdik ki, prosesorun dərəcəsi nədən asılıdır? Registrların uzunluğu ilə bağlıdır. Registrların uzunluğundan asılıdır. Tak tezi isə kompüterin 1 saniyədə yerinə yetirdiyi əməliyyatların sayı idi. Emal edə bildiyi bitlərin miqdarı isə mərtəbəlli idi. Tak tezinin vahidi də hertz idi. Bu da belə. Növbəti sual, 32-ci sual. Doğru olan fikirlərin sayını müəyyən edin. Yenə sayını soruşur bizdən. Multiproqram rejimi ilk dəfə 2-ci nəsildə olmuşdur. Multiproqram rejimi 2-ci nəsildə yox, 3-də olmuşdur. Alqoritmik dillərdən istifadə ilk dəfə 2-ci nəsildə olmuşdur. Doğrudur. Doğrudur. Xarici yaddaş qurğusu kimi perfokartlardan istifadə edilməsi 1-ci nəsildə olmuşdur. Bu da doğrudur. ENIAC-da da perfokart istifadə olunurdu. 4-cü. Element bazasının mikroelektronika və inteqral sistemlərdən ibarət olması 4-cü nəsildə olmuşdur. Mikroelektronika və inteqral sistem 3-cü nəsildə idi. Böyük və çox böyük inteqral sistem isə 4-cü nəsildə idi. 5-ci. Element bazasının tranzistorlardan ibarət olması 2-ci nəsildə olmuşdur. Doğrudur. Deməli, neçəsi doğru olmuş oldu? 3 dənəsi. Sonra 33-cü sual. Biraz buranı təmizləyək. Təsvirin yaddaşda tutduğu yer 640 kilobaytdır və 24 rəng sularına malikdir. Əgər təsvirin hündürlüyü 256 piksel olarsa, onun enini tapın. Bu da kompüter qrafikası bölməsinə aid olan bir sualdır. Kompüter qrafikası. Deməli, burada həcmin üstürü var idi. Biz nə demişdik həcm üçün? Həcm bərabər idi. N vurulsun N vurulsun kiçik N. Nə idi bu MN? Bu M vurulsun M üfüq nöqtələrinin sayı və şagil nöqtələrinin sayı idi. Yəni piksellərin sayı, nöqtə də pikseldir. M isə bir pikselin, bir nöqtənin yaddaşda tutduğu yer idi. Bu N-də rəng çalarından asılı idi. Baxın, iki üstü N rəng çaları varsa, rəng çalar. Deməli, bir piksel yaddaşda N bit yer tuturdu. Bir pikselin yeri yazaq qısaca. Pikselin yeri. Eyni əlifba məsələlərində kimidir. Biz deyirdik ki, əlifbamız 2 üstü N simboldan ibarət olanda bir simbolun tutduğu yer N bit olurdu. Bu da ora gedib çıxır. Eyni şeyə gedib çıxır. Deməli, indi düsturumuzu yazdıq. Gəlin misala baxaq. Həcmimizi verib. Yazaq həcmin yerinə 640 kilobayt. Kilobayt. Bərabərdir. 1024 rəng çalarına malikdir. 1024 rəng çalarına malikdirsə, 1 piksel neçə bit yer tutar? 1024 rəng çalarıdırsa, 1024 də bərabərdir. 210 olduğuna görə, deməli, hər bir nöqtə 1 piksel 10 bit yer tutmuş olacaq. 10 bit. Təsvirin hündürlüyünü verib, yəni şaqıl nöqtələrin sayı 256-dır. N-ni biz tapmalıyıq, yəni üfüqi nöqtələrin sayını bilmirik. Burada yazırıq x. Və salam, belə bir tənliyə alınır. Buradan x-i tapmaq lazımdır. Buradan x-i tapanda x bərabərdir. 640 kilobayt bölünsün 256 vurulsun 10 bit. Yenə baxıram ki, biri kilobaytdır, biri bitdir. Bölə bilmək üçün hər birini bitə gətirəcəm. İndi sürəti bitə gətirəndə, kilobaytdan bitə keçəndə nə edirik? İlk olaraq kilobaytdan bayta keçmək üçün 210-a vururuq. Baytdan da bitə keçəndə 203-ə vururuq. Məxrəzdə 256-nın yerinə 208 yazım. Burada 10 yazım. Bərabərdir. İndi ixtisar işlərini apara bilərik. 640-ı 10-a böləndə 64 qalacaq burada. 64-ün yerinə 206 yazım. Vurulsun. Üstləri toplayıb 213 yazıram. Bölünsün 208.
Bərabər 2 üstü 19, bölünsün 2 üstü 8. Üstlər çıxılır, 19-dan 8 çıxanda qalır 2 üstü 11. 2 üstü 11-də olur 2048, yəni C variant. Bu da belə, növbəti sual. Digər dördündən fərqlənən variantı müəyyən edin. Bu da proqram təminatı bölməsinə aid bir sualdır. Baxırıq ki, variantlara baxırıq ki, B, C, D, E variantı hər biri tətbiqi proqram təminatına aiddir. Arxivatorlar isə sistem proqram təminatına aiddir. Yəni, digər dördündən fərqlidir. Bu belə növbəti sualımız 35-ci sual. 35-ci sual. 4 dəqiqəlik yüksək keyfiyyətli səs faylı 16 bit və ya 44 kHz şəbəkə ilə ötürüldükdə elə kodlaşdırılır ki, həcmi 50% azalır. Bu faylı sürəti 100 kilobit bölünsün saniyə olan şəbəkə ilə kodlaşdıraraq ötürmək üçün neçə saniyə vaxt tələb olunur? Audio informasiyanın, yəni səs informasiyasının kodlaşdırılmasına aid bir sualdır. Biz bilirik ki, səs informasiyası normalda analogdur, analog informasiyadır. Amma onu kompüterə daxil etmək üçün diskret formaya gətirmək lazımdır. Bunu da yenə bilirik ki, səs kartı həyata keçirir. Və diskret formada səs iki cür keyfiyyətdə olur. Aşağı keyfiyyətli və yüksək keyfiyyətli. Aşağı keyfiyyətli, yazaq buradan, aşağı. Aşağı keyfiyyətli 8 bit və ya 5.5 kHz-də olur. Yuxarı keyfiyyətli isə, yüksək keyfiyyətli isə burada da yazılıb 16 bit və ya 44 kHz tezlikli olur. İndi burada məsələmizin şərtində ilk olaraq bizdən nə soruşur ona baxaq. Neçə saniyə tələb olunar deyir. Mənə sürəti verib neçə saniyə tələb olunar soruşursa, mən ilk olaraq həcmi tapmalıyam. Səs informasiyasının həcmini tapan zaman nə edirik? İndi bir yer tapaq buralardan. Həcm bərabərdir. Zaman, yəni 4 dəqiqə. 4 dəqiqəndə saniyə keçməliyik. 4 dəqiqə isə saniyədir. 4 vurulsun 60, yəni 240 saniyə. 240 vurulsun. Bizə verilən bu ədədləri isə bir-birinə vurmalıyıq. 16 bit vurulsun 44 kHz. Kilohertz. Bərabərdir. 240 vurulsun 16 vurulsun. Kilohertz-in yerinə isə, yəni 1 kHz isə 1000 Hz-dir. Yəni 44 kHz-də 44000 Hz olmuş olacaq. Yanına da bitimi yazaq. Həcmimiz belədir. Birazdan başqa əməliyyatlar aparacağıq deyə mən bunu vurmuram hələ ki, ixtisar eləyəcəm çünki. Daha sonra həcmi tapdıq. İndi bizə deyir ki, şəbəkə ilə ötürüləndə elə kodlaşdırılır ki, həcmi 50% azalır. 50% azalma, yarısının azalması deməkdir. Bir ədədin 50%-i, yəni onun yarısı deməkdir. 50% azalma da yarısının azalması deməkdir. İndi həcmi tapmışam ki, həcm budur. Bunun yarısı nə qədər olacaq? Yəni 2-yə bölünməsi olacaq, düzdür. Yarısı nə qədər olacaq? 2-yə bölünməsi, yəni, məsələn, bunu ixtisar aparsaq, 120 vurulsun 16, vurulsun 44000 bit olmuş olacaq. Deməli, 50% kodlaşdırılandan sonra həcmi bu qədər olub. Biz artıq həcmi tapdıq. İndi isə tapaq görə neçə saniyədə ötürülər. Bizə verilən sürət 100 kilobit bölünsün saniyədir. Yəni, bir saniyədə 100 kilobit ötürülürsə, x saniyədə də bizim tapdığımız, yəni 120 vurulsun 16, vurulsun 44000 bit ötürülər. Artıq hesablamaq lazımdır. Yenə tənasübdən nə alınacaq? Tənasübdən alınacaq ki, x bərabərdir. 120 vurulsun 16, vurulsun 44000 bit bölünsün 100 kilobit. Bərabərdir. Hesablamalarımızı aparmaq üçün yenə kilobiti bitə gətirək. Çünki yuxarı bitdi, aşağı da bitdən olsun. Elə yazım ki, yerləşsin. 120 vurulsun 16, vurulsun 44000.
bölünsün 100. Kilobitdən bitə keçəndə nə edirik? 200 tona vururuq. 200 10. Bu 100-ü ixtisar aparsam. 100-ü nəyi ilə ixtisar aparım? Elə burdakı sıfırları silim, 100-ü də silim. Daha sonra nə edə bilərik burada? Deməli, sonra nə edirik burada? 120 vurulsun. 16'nın yerine 204 yazın. Vurulsun. 440 kalmıştı burada. Bölsün 210. Bərabərdir. Başka neler eləyə bilərik? Baxaq. 120'ni elə saxlayaq. Vurulsun 204. 440'ın yerine 4 vurulsun 110 yazın. Məxrəcə də 210 yazın. Bərabərdir. Aha, bərabərdir. 120 vurulsun 204. 4'ü də biz 2/2 kimi yaza bilərik. Vurulsun 110, bölünsün 2/10. İndi ixtisar işlərini aparaq. Deməli bunlar toplandı 2/6 eləyəcək. 2/6 sürətdə 2/10 məxrəcdə. Deməli çıxılanda aşağıda 2/4 qalacaq. Bərabərdir. Artıq bu tərəfdən davam edək. 120 vurulsun 110, bölünsün 16. Yenə ixtisar işlərini aparaq. 4-ə ixtisar eləyək. Burada 4 qalsın. Burada 30 qalsın. Hə, 8-ə də eləyə bilərdik. Bir də 2-yə eləsək. Burada 15, burada 2 qalacaq. Daha sonra 110-dan 2 də ixtisar getsə, burada 55 qalacaq. Və 15 vurulsun 55-də eləyəcək 825. Cavabımız 825 B variantı. Bir dəfə də gözdən keçirək, nə edirik? Deməli, bizə deyirdi ki, 4 dəqiqəlik yüksək keyfiyyətli səs faili. Belə olan zaman, səs faili verilən zaman, bizə verdiyi zamanı vururuq 16 bit və 44 kHz-ə. 44 kHz-də 44.000 Hz-ə bərabərdir. Deməli, 4 dəqiqəlik keçdik saniyə, oldu 240 saniyə, vurulsun 16 bit, vurulsun 44.000 Hz. Bundan sonra həcmi tapdıq ki, buna bərabərdir, burada yazdığımıza. Daha sonra 50% azalıb deyir. 50% azaltdıq. 50% azalma yarısının azalması deməkdir. 50% yarısıdır bir ədədin. Və 50% azalma da 2-yə bölmə deməkdir. 2-yə böldük, tapdıq ki, 50% azalmadan sonra bu qədəri qalıb. Və həcmi tapdığıma görə artıq tənasübü qura bilərəm. 1 saniyədə 100 kilobit ötürülürsə, 2 saniyədə bu qədər bit ötürülür. Burada da müəyyən çevirmələr, hesablamalar aparmaq lazım idi. Bundan sonra alınır ki, deməli 825 saniyə tələb olur. Cavabımız B variantı. Keçək 36-cı suala. İxtiyari informasiya xarici yaddaş qurğularında nə şəklində saxlanır? İxtiyari informasiya xarici yaddaş qurğularında fayl şəklində saxlanır. Ümumiyyətlə, fayl nədir desəniz, deyərik ki, fayl xarici yaddaşda ümumi ad altında saxlanan verilənlər yığımıdır. Sualımızın cavabı isə C variantıdır. 37-ci sual, MS Access-də hesabatlar nə üçündür? Access verilənlər bazası mövzusuna aiddir. Hesabatlar çap etmək üçündür. Yəni, çap qurğusunda çap etmək üçün verilənləri D variantı. 38-ci sual. İcra olunma ardıcılığına görə translyatorlar hansı qruplara bölünür? Translyatorların iki növü var. Interpretator və kompilyatorlar. Interpretatorlar proqram kodunu, proqram mətnini sətir və sətir maşın koduna çevirir. Kompilyator isə ümumi mətni oxuduqdan sonra maşın koduna çevirir. Cavabımız C variantı. 39. Doğru fayl adı deyil. Deməli, Windows olduğu da qeyd olunub. MS-DOS-da belə idi ki, nöqtədən əvvəlki hissə 8 simvol keçməməli idi. Nöqtədən sonraki hissə isə 3 simvol keçməməli idi. Bundan başqa qadağan olunmuş simvollar var idi. 9 dənə simvol var idi. Droplar, daha sonra ulduz, sual, qoşa nöqtə, dırnaq və böyükdür, kiçikdir işarələr. Bu 9 dənə simvolu da fayl və qovluq adında istifadə etmək olmazdı. Əslində elə bu simvolları biləndən sonra cavabımız bəlli olur ki, Y variantı düzgün deyil. Yəni, dediyi axı sual işarəsi olmaz. Bizdə də doğru fayl adı deyil deyir. Y variantı doğru fayl adı deyil. A variantında məsələn, Windows olduğuna görə simvol sayına məhdudiyyət yoxdur. Windows'da 255 simvola qədər ola bilərdi. Bu MS-DOS-a aid idi. MS-DOS.
Amma burada qeyd olunub ki, Windows-dur. Yəni, saya bu cür məhdudiyyət yoxdur. 255 keçməməsi yetərlidir. A variantında baxıram ki, 255 keçmir. Saya da bilərik. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13 dənə simvol var. Problem yoxdur. Hə, nöqtədən sonraki hissə. Bir də bizim bəzi söz şəklində olan ifadələr var idi ki, onlar da genişlənmədə olardı, ad hissədə olmazdı. Hansıları idi? Yazın buradan bir qıraqdan. Daha sonra LPT 09, COM 09, CON və 0. Demişdi ki, genişlənmədə olar, ad hissədə olmaz. Genişlənmədə var, problem yoxdur. Bu da düzgündür. B variantında kirli əlifbası ilə verilib. Burada bir problem yoxdur. Çünki Windows-da Unicode sistemindən istifadə olunur və Unicode-da da bütün milli əlifbaların simvolları var, mövcuddur. Yazmaqda da hər hansı bir məhdudiyyət yoxdur. Bu da doğrudur. Sayına gəldikdə isə yenə Windows olduğuna görə 255-ə qədər ola bilər. C variantında isə yenə qadağan olunmuş simvol yoxdur. Sayına baxdıqda isə 3, 4, 5, 6, 7 simvol var. Problem yoxdur, bu da düzgündür. Hə, D variantı. D variantında sizi çaşdıra bilər. 0 dedik ki, bir lıynan ad hissədə olmaz, genişlənmədə olar. Baxıram ki, genişlənmədə verilib, düzgündür. Ad hissədə isə 2 lıynandır. Bir lıynan olsaydı olmazdı. 2 lıynan isə problem yoxdur. Bu da düzgündür. Cavabımız isə G variantıdır. Sual işarəsinə görə. 40-cı sual. Verilənlər bazası bölməsinə aid bir sualdır. Verilənlər bazası cədvəlində 300 tələbənin soyadı, adı, atasının adı, telefon nömrəsi və qəbul imtahanında topladığı bal yazılmışdır. Cədvəldə neçə sahə və yazı vardır? Ümumiyyətlə, verilənlər bazasında cədvəlin sətri yazı adlanır və yaxud kortej adlanır. Cədvəlin sütunu isə sahə və yaxud domen adlanır. İndi bizdən sahə və yazını soruşur. Sahə, yazı. Yəni, sütun və sətirlərin sayını soruşur. Burada biz verilənlər bazası siyahısı cədvəli yaratmaq istəsək. Baxın, belə bir şey olacaq. Burada yazılacaq adı, burada olacaq soyadı, burada olacaq ata adı, burada olacaq nömrə yazaq qısaca, bu da bal. Və burada da 300 dənə tələbə haqqında belə məlumatlar olacaq. Yəni, nəticədə 300 dənə sətir olacaq, 300 dənə yazı olacaq. Və neçə dənə sütun olmuş oldu? 1, 2, 3, 4, 5 dənə də sütun olmuş olacaq. 5 sahə, 300 yazı olacaq. Yəni, cavabımız C variant. Keçirik 41-ci suala. A, B, S ədədləri verilmişdir. Alqoritm icrası nəticəsində S-nin qiymətini hesablayın. Bu alqoritmlərə aid çox yazmışıq. Test toplumuzda da var bu suallar. Bu, biraz üçün fərqli formasıdır. A-nın yerinə gəlin yazaq. 12-ni, B-nin yerinə yenə B-də 12-dir. Bu cür alqoritmlərdə biz şərti yoxluyurduq. Şərt doğrudursa, bunu yerinə yetirirdik. Daha sonra digər şərti yoxluyuruq. Əgər bu şərt doğrudursa, bunu yerinə yetiririk. O şərt də doğru deyilsə, onda bunu yerinə yetirməliyik. Gəlin baxaq. 12 böyükdür 12. Şərtini yoxluyuram. Doğrudur, yox. Doğru deyil. Keçirəm bu birisinə. B böyükdür A-dan. Yazıram yerinə. B A-dan böyükdür, 12-13-dən böyükdür. Yox deyirəm. Bu şərtdə ödənmədi. Və nəticə olaraq bunu yerinə yetirməliyim. Yəni, C bərabərdir 2C. 2 vurulsun. C neçədir? 19-dur. 2 vurulsun 19 isə 38-70 olacaq. Yəni, B variantı. 42-ci sual. Hansı fayllar maskası bu fayl adına uyğun deyil? Biz demişdik ki, sual, fayl maskalarında sual mütləq bir simvol əvəz edir. Haradakı simvol var, orada mütləq bir simvol olmalıdır. Ulduz isə istənilən sayda simvol əvəz edə bilər. Ulduz olan yerdə heç bir simvol olmaya da bilər.
A variantında Q-dan əvvəl Q hərfindən əvvəl ulduz verib, yəni istənilən sayda simvol ola bilər. Q-dan əvvəl M ilə A var, 2 simvol var. Bu da düzgündür, problem yoxdur. Daha sonra A ilə nöqtənin arasına ulduz qoyub. Baxıram ki, A ilə nöqtənin arasında, baxın, 2023 yazısı var. 4 dənə simvol var. Ulduz da 4 dənə simvol əvəz eləyə bilər. Problem yoxdur. Daha sonra nöqtədən sonra D-dən əvvəl ulduz verilib. Nöqtədən sonra D-dən əvvəl heç bir simvol yoxdur. Ulduz da onsuz heç bir simvolun da yerinə yazıla bilər. Yəni heç nə əvəz etməyə də bilər. Sonra S-dən sonra da ulduz verilib. S-dən sonra da X var. Ulduz X-i əvəz edə bilər. Burada problem yoxdur, düzgündür. B variantında M-dan əvvəl sual verib. Sual işarəsi qoyulubsa, mütləq orada bir dənə simvol olmalıdır. Burada M-dan əvvəl isə simvol yoxdur axı. Ona görə də elə B variantı, fail maskası uyğun deyil. C variantında M-dan əvvəl ulduz verib, ulduz heç bir şeyi əvəz etməyə də bilər. Ulduzun durduğu yerdə heç nə olmaya da bilərdi. Sual varsa mütləq orada nəsə olmalıdır, amma ulduzda olmaya da bilər. M-dan əvvəl ulduz verib, baxıram M-dan əvvəl heç nə yoxdur, ulduz problem yoxdur. Daha sonra nöqtədən sonra sual veribsə, nöqtədən sonra O-nun arasında, nöqtə ilə O-nun arasında bir simvol olmalıdır. Nöqtə ilə O-nun arasında D var, bir simvol var, doğrudur. Və C hərfindən sonra da sual verilib, C hərfindən sonra mütləq bir simvol olmalıdır. X var, problem yoxdur. Bu da düzgündür. D variantına M-dan əvvəl yenə ulduz verib. Dedik ki, ulduz heç bir şey əvəz etməyə də bilər. Yəni, burada olmasının heç bir problemi yoxdur. Aynan nöqtənin arasında ulduz verilib. Ulduz istənilən sayda simvol əvəz edə bilər. Aynan nöqtənin arasında 2023 var. 4 dənə simvol var. Ulduz da 4 simvol əvəz edə bilər. Nöqtədən sonra da ulduz verilib. Nöqtədən sonra burada 4 dənə simvol var. Ulduz 4 simvol əvəz edə bilər. Bu da düzgündür. E variantında burada 2023-də 2 ilə 2 arasında sual verib. Yəni, burada mütləq bir simvol olmalıdır. Burada 0 var, bir simvol var, düzgündür. Nöqtədən sonra O-dan əvvəl ulduz verib. Nöqtədən sonra O-dan əvvəl bizə D var. Ulduz D-ni əvəz edə bilər. S-dən da sonra sual verib. Yəni, mütləq bir simvol olmalıdır. S-dən sonra X var və bir simvol var. Bu da düzgündür. Düzgün olmayan oldu B variantı. 43-cü sual. OSI modelinin hansı səviyyəsində məlumatlar şifrələnir? Qeyd etmişdik ki, OSI modelinin nümayiş səviyyəsində, yəni təqdimat səviyyəsində məlumatların şifrələnməsi həyata keçirir. Təqdimat B variantı. Növbəti sual, 44-cü sual. İnformasiyalar bu qurğu vasitəsilə qrafik şəkildə kompüterə daxil olur. Ümumiyyətlə, hansı vasitəsilə daxil olur? Daxil etmə qurğusundan söhbət gedir. Qrafik şəkildə dediyinə görə, qrafik də şəkillər idi. Yəni, qrafik şəkildə informasiyanın kompüterə daxil olması üçün skanerdən istifadə olunurdu, skanerdən. Daha sonra, informasiya harda emal olunurdu? Prosesorda, əlavə olaraq prosesorun registr yaddaşında. İkinci hissədə olmalıdır registr və informasiyanın uzun müddət saxlaması üçün də xarici yaddaş qurğularından istifadə olunurdu. Cavabımız D variantı. 45-ci sual. 16-lıq say sistemində verilmiş 3 rəqəmli ədədi yaddaşdan silərək yerinə 8-lik say sistemində neçə rəqəmli ədəd yazmaq lazımdır ki, yaddaş tutumunda hər hansı artım olmasın? 16-lıq say sistemində hər bir rəqəm nə qədər yer tuturdu? 16 bərabərdir 2 üstü 4 olduğuna görə burada hər bir rəqəm, bir simvol 4 bit yer tuturdu. İndi deyir ki, 3 rəqəmli ədəd. 3 rəqəmli ədəd nə qədər yer tutar? Biri 4 bitdirsə, 3 rəqəmlisi də 3 vurulsun 4, yəni 12 bit yer tutar. İndi bu 12 bitlik yerə 8-in nə qədər simvolunu yaza bilərik? 8-lik say sistemində isə 8 bərabər 2 üstü 3 olduğuna görə bir simvol 3 bit yer tutur. Bir simvol 3 bit yer tutursa, belə yazaq, x simvol da 12 bit yer tutar. Buradan da x alınır ki, 12 bölünsün 3, yəni 4. Cavabımız 4, B variantı. 46-cı sual, artıq açıq suallara keçid edirik. Klasterlə bağlı bir sualdır yenə. Görək, nə soruşur? Klasterin ölçüsü 8 kilobayt olarsa, hər biri 1024 bayt həcmə malik 8 faili saxlamaq üçün neçə klaster ayrılar? Biz demişdik ki, bir klasterə sadəcə və sadəcə bir fayl yerləşdirmək olar. Ya bir faylın tamını, tam hissəsini ya da müəyyən hissələrini. Amma bir fayl, sadəcə bir faylı. Yəni, klasterin boş qalan hissəsinə başqa fayl yazmaq olmaz. Hər biri 24 baytdır. Yəni, 24 bayt da 1 kilobayt deməkdir. Düzdür, 24 bayt 1 kilobayt.
8 dənə failimiz var. Siz düşünürsünüz ki, 8 dənə fail 8 kilobayt eləyər, bir klasterə yerləşdirərik. Belə düşünürsünüzsə yanlış düşünürsünüz. Çünki bir klasterə bir faildən artıq qoymaq olmaz. Yerləşsə də, yerləşməsə də. Bir klasterə sadəcə və sadəcə bir fail qoymaq olar. Deməli, 8 faildirsa və hər biri də 1 kilobaytdırsa, yəni bir failin bir klasterə yerləşir. Onda 8 fail üçün də 8 klaster tələb olunacaq. Bizdən neçə klaster soruşur deyə 8 klaster deyirik. Nə qədər yer tutduğunu desəksə, bir klaster 8 kilobayt olduğu üçün 8 klasterdə 8 vurulsun 8, 64 kilobayt yer tutmuş olar. Bizdən klasteri soruşur, yəni cavabımız 8-dir. 47-ci sual, kompüter şəbəkələrindən olan bir sual. Düzgün variantları seçin. Arknet şəbəkəsinin topologiyası halqadır. Xeyr, ulduzdur. Router müxtəlif topologiyalı, müxtəlif protokollu şəbəkələri birləşdirir. Router marşrutlayıcıdır. Marşrutlayıcı da bəli, müxtəlif topologiya, müxtəlif protokollu şəbəkələri birləşdirir. Ethernet şəbəkəsinin topologiyası ulduzdur. Xeyr, Ethernetin topologiyası şindir. Bridge müxtəlif topologiyalı, lakin eyni protokola malik, iki və də daha çox lokal şəbəkəni birləşdirən vasitədir. Bridge körpüdür. Körpü də eyni protokol, müxtəlif topologiya doğrudur. Şəbəkədə resurslardan istifadə edən tərəf klient adlanır, düzdür. Klient, işçi stansiya, müştəri adlandırıla bilər. Şəbəkədə işçi stansiyalar resurslarla təmin edən kompüter isə server deyilir. Bu da düzgündür. Düzgün variantlar 2, 4, 5. 48-ci sual. Qovluqda yerləşən failların birlikdə həcminin 15 MB olduğu məlumdur. Həmin qovluqdan həcmi 7.5 MB-lıq video fail, 3584 kB-lıq audio fail silinəndən sonra qovluqda qalan failların həcmi neçə MB olar? Ümumi 15 MB-dır və silinir. Silinmə deyirsə çıxmalıyam. Əgər əlavə olma desəydi, toplayardım. Silinmə dediyinə görə çıxıram. Nələr silinib? 7.5 MB-lıq video fail silinib. Və 3584 kilobaytlıq audio failini. Megabayt, megabayt, kilobayt. Çıxa bilmək üçün bu kilobaytı da megabayta gətirməliyəm. 3584 kilobayt. Kilobayt da megabayta keçəndə 1024-də bölürdük. 3584-ü də mən 1024-də bölsəm düşəcək 3.5 megabayt. Aldığım bu cavabı gətirib yerinə qoyuram. 15, çıxılsın 7.5, çıxılsın 3.5. Deməli, hesablayanda burada qalır 7.5, çıxılsın 3.5, burada da qalacaq 4 megabayt. Bizdən də megabaytla soruşurdu. Deməli, qalan nə qədər olar? 4 olar. 49-cu sual. Yaşayış mühitinə görə virusların növləri. Yaşayış mühitinə görə fail, yükləmə, fail yükləmə və şəbəkə. 1, 3, 7, 8. 50-ci sual. Uyğunluğu müəyyən edin. Yenə kompüter qrafikasından olan nəzəri bir sualdır. Raster qrafik redaktorlar hansılar? Demişdik ki, bunların adında əsasən paint olur, foto olur, picture sözləri olur. Deməli, baxaq görək. Rastera deməli olacaq B və D. Vektora olacaq A və Y. CorelDRAW və Adobe Illustrator. A, Y. Fraktala isə ArtW-ə aiddir. Yəni C. Bundan başqa fraktala Ultra Fraktal var idi, Cosplay, Mystica var idi. Bu da belə. Deməli, cavabımız oldu B, D, A, Y və C. Bu da belə, əziz tələbələrimiz. Artıq 10-cu sınağımızın suallarının izahını da başa vurduq, sona çatdım. Hər birinizə uğurlar arzu edirəm. Növbəti video izahlarda, növbəti sınaqlarda görüşənədək. Sağ olun, salamat qalın.